Torpak. Bir mahal vardı yeryüzünde. Laleli, ceyranlı, turaclı düzleri, yamaçlı dağları, durna gözlü bulakları, marallı, əlikli meşeleri. Baxanı heyran qoyurdu. İlxı-ilxı atları, sürü-sürü qoyunları saya gəlməzdi onların. Öz halal zəhmətləri ilə əkər-biçər yaşayardılar bu dünyada. Kimsənin varında, dövlətində gözləri olmazdı bu tayfanın. Dəliqanlı yiğidləri at belində quş kimi səkər, qılınc oynadardılar. Bu mahal ağsaçlı bir müdrik insanı başçı seçmişdi özünə. Adını böyük ata deyirdi hamı. Bir sözünü iki edən olmazdı dünyada ağılsaydı. Hörməti hörmət, ehtiramı ehtiram idi böyük atanın. Qan qadı ilə işi olmazdı onun. Davanızı dağla daşla edin, igidlərim, deyərdi həmişə. Qaya yarın, yol çəkin dağlara, səhralara su çıxarın. Qan axıtmayın, tər axıdın canınızdan. İşiniz onda yüngül olar, təriniz sündül olar, deyərdi həmişə. Qocalar da, cavanlar da həmişə sırğı edərdi qulaqlarına bu müdrik, böyük atanın sözlərini. Uzaq-uzaq ölkələrdən gələn qarətçilərin gözləri götürməzdi bu firavançılığı, bu bolluğu. Həmişə də burunları əzilərdi onların. Bir savaş qurbansız olmazdı. Neçə yiğit qurban verərdi öz canını el yolunda, qeyrət yolunda. Neçə ananın sinəsi dağlı, neçə sevginin gözü yaşlı qalardı davadan sonra. Hamıdan da çox, böyük ata yanardı, yaxlardı öz igidləri üçün. Bir gün düşmən yenə kəstirdi qapını öz pis niyyəti ilə. Mahalın dəliqanlı igidləri silaha sarılıb atıldılar ot üstünə. Böyük ata, səbr edin görək, dedi igidlərim. İgidlər səbr edib dayandılar. Düşmən elçiləri gəlib çıxdı. Xərac istədilər böyük atadan. Böyük ata qızıl qalanmadı. Bir kisə qızıl verdi onlar elin varında. Hamı sevindi ki, xata sovuşdu. Səhər tezdən elçilər yenidən göründülər. Böyük ata, buyurun, dedi. İndi tələbiniz nədir? Elçilərdən biri, ulu xaqanımız sizin şəxsi döyüş atınızı tələb edir, dedi. İgidlər hiddətləndilər bu sözdən. Böyük ata sakitləşdirdi onları. Verin, dedi. Mənim döyüş atımı onlara. Təki qanqada savuşsun bizdən. Elçilər böyük atanın döyüş atını alıb apardılar. Səhər oldu, elçilər yenə gəldilər. Böyük ata, daha nə istəyiniz var, dedi. Yenə elçilərdən biri, ulu xaqanımız sizin yeganə oğlunuzu özünə nökər etmək istəyir. Yenə dəliqanlı igidlər hiddətlənib bağırdılar. Biz cəng istəyirik. Böyük ata sakitləşdirdi onları. Bu cəngdə öləcək igidlərimiz mənim bir oğlumdan heç də əksik deyil, dedi. Elçilər böyük atanın tək oğlunu qabaqlarına salıb qul kimi apardılar. Böyük ata sevindi ki, bununla qanqada soğuşub getdi. Sakitlik yarandı mahalda. Ancaq heç də belə olmadı. Səhər elçilər yenə böyük atanın qapısını kəstirdilər. Böyük ata özünü zorla ələ aldı və hiddətlə soruşdu. Daha nə istəyirsiniz? Elçilərdən biri dedi. Ulu xaqanımız bir parça torbaq istəyir mahalınızdan, məskən salmaq üçün. Hamının nəzərləri böyük ataya dikildi. Onun gözləri qəzəbdən alışıb yandı. Ayağa qalxaraq, haydi mənim igidlərim, dedi. Düşmən həddini aşdı. Düşmənə verdiyim xəraclar mənə məxsus idi. Ancaq torpaq mənim yox, xalqındır. Düşmənə aman verməyin. Atlandı dəliqanlı igidlər böyük atanın bir kəlmə sözü ilə. Cəng başladı, nə başladı.
Qılınclardan şimşək qopdu. Yer göy dilə gəldi qoçu gidlərin nərəsindən. Analar da, bacılar da kişi paltarı geyinib, qılınc götürüb döyüşə atlandılar. Bircə günün içində tarmar etdilər düşmən qoşunu. Mahaldan öləni də oldu, yaralananı da. Yas saxlamadılar ölənlərə. Yasla qələbə bir yerə sığmaz, dedi böyük ata. Mahalda hamı şadlıq etdi. Böyük atanın şərəfinə söz söylədi ozanlar. Ən böyük sərvət bir parça torpaqdır. Elin sərvəti olan bir parça torpaq, dedi böyük ata. Vətənin bir parça torpağına dastan qoşdular o gecə. Beləcə həmin gündən müqəddəsləşdi mahalın bir qarış torpağı.